Salam əziz izləyicilərimiz, bir daha bizim evimizə xoş gəldiniz, səfalar gətirdiniz, sizi bu gözəl Ramazanlı günlərdən salamlayıram. Necəsiz əzizlərim, inşallah ki, yaxşısınız, həmişə də yaxşı olasınız. Mən hal-hazırda burada, düzdür, vlog üçün təkrar olsa da, amma uşaqlar üçün belə pankek hazırlayacağım indi. Hal-hazırda saat 12-ə doğru gedirik, xanımlar gecədir, həm axşamdır. Baxın, saat 12-nin yarısıdır. Hə, 12-nin yarısını keçib. Dedim, belə uşaqlar da səhər dururlar, onlar da niyyətlidirlər, onlar da oruç tuturlar. Dedim ki, biraz da süd var, qoy səhər üçün imsaka biraz pankek hazırlayayım. Səhər dursunlar, uşaqlar imsakda sevinsinlər, yesinlər. Belə özümdən olsa, özüm üçün elə bəyqanaq edirəm, mən elə bəyqanaqla da doyuram. Üstündən həm bananla, xurmadan belə atışdırıram. Belə, indi mən pankek hazırlayacağım, əzizlərim. Tava isinsin. Baxın, belə bu qədər xəmir oldu. Deməli, baxın, 2 çaş qabından bir süd idi, 3 ədəd yumurta və yarım çaş qadan çox az belə süd duruyaq əlavə etdim. 1 stəkan şəkər tozu əlavə etdim, duz biraz və 1 çay qaşığı soda, 1 paketdə vanilin. Onu da apardığı qədər. Baxın, belə bir xəmir edirəm mən. Belə qəşəng olur, xanımlar. Başlayayım bunu pişirməyə. Bu qabları da yum. Yavaş danışıram. Səsim getməsi mətbəxin qapısını da bağladım. Bizdə otaqlar ayrı-ayrı olsa da, amma səs edibik ki, buradan danışıram. Hər otaqda eşidilir də. Ona görə yavaş danışıram ki, əsas rəvan yatır. Gördüm, rəvan yatır. Mənim durmağımdan xəbəri olmadı. Dedim, qoy gedim, mən pankek hazırlayayım. Hə, belə əzizlərim, indi bunları yuyacağım. Yumurta qırılmışdı o qabı da çıxartdım. Bunları da yaxalayayım. Pankekimi pişirəm. Allah hər birinizin orucularınızı qəbul etsin, əzizlərim. Niyyətlərinizi qəbul etsin. Allahım, o qədər şükürlüyəm, o qədər sevincliyəm ki, yəni bu Ramazana da Allah ömür verdi, nəsib etdi və sağlıq verdi. İndi hələ ki, dördümüz də niyyətliyik, yəni hələ ki, tuturuq. İnşallah görümdü ki, nə vaxta qədər tuta biləcək. Amma mən inşallah həmişəki kimi bir ay tam tutmaq istəyirəm. Həmişəki kimi Allah izin versə, sağlıq versə. Bir də rəvan oruç tutmur. Rəvan da ki, mələkdir. Allahın istəkli bəndəsidir, əziz bəndəsidir, ona qurban olun. Rəvandan başqa hər birimiz oruç tuturuq. Belə əzizlərim. Allah sizlərin də orucularınızı qəbul etsin, niyyətlərinizi qəbul etsin. Bu il oruc tuta bilməyənlərə inşallah Allah nəsib etsin, gələn il orucunuzu tuta biləsiniz. İzləyicilərim var, hansılar ki, körpəlidir, uşaqlıdır. Onlar, yəni, körpə yedizdirirlər deyə tuta bilmirlər. İnşallah gələn onlar da tutarlar. Belə əzizlərim, Ramazan ayı gələndə çox sevincli oluram, çox. Sanki evə xoşbəxtlik gəlir, huzur gəlir, daha yaxşı olur hər şey evdə. Nə bilim, həm bərəkətli olur, həm sevincili olur. İnsan daha da elə bil ki, səbirli olur. Bilmirəm, daha çox belə, nə bilim, bir başqa oluram. Belə əzizlərim, mən bunu bişirim. Son halını boş qabda sizə göstərəm. Sonuncu neçə bir videolarda elə pankek pişirirəm. Dedim ki, biraz süddə qalıb, qoy pişirim. Çünki gün ərzində heç kəs heç nə yemir deyə, deyirəm, süt də xarab olmasın, qoy pankek edib, ən azından səhər uşaqlar dursunlar, yesinlər. Belə, mən başlayayım pişirməyə. Baxın, xanımlar, belə nə qəşəy qabarırlar. Baxın, belə onu da çevirmək lazımdır, deşik-deşik olanda. Biraz da pişib, xəmirimiz də biraz var. Xanımlar, saat tam birin yarısı oldu. Mən pişirdim, qutardım. Baxın, belə bu qədər oldu. Böyük qabda qoydum, yığdım böyük qaba. Kamısı birində olsun, bir də yenə bu qədər də oldu. Bu
Bunu belə saxlayacağam. Revana. Bunu revan üçün saxlayacağam. Bunu da səhər imsaka oyananlar üçün. Təbii ki, başqa evdə olanlardan da süfrəyə qoyacağam. Yağdı, pindirdi, baldı, cimdi, mürəbbədi. Allah veriniz, quşonka. Bunuz quşonka ilə xoşdurlar. Belə, sizlərim Allah hər birinizin özünüzü bol etsin. Belə, bu burada duracaq. Üzərinə də süfrə dəsmalını örtəcəm. Bir də xurma var burada xanımlar. Rafa axşam aldı gətirdi. Beləsini. Baxın belə xurmadı xanımlar. Bundan da qoyum süfrəyə. Digər yiyəcəkləri səhər tez qoyaram. Süfrə açıq qalmasın. Mürəbbə falan açıq qalmasınlar. Xurmadı, burası altında qozda var. Bunu yum, qoyum süfrəyə. Bir də dəm çaynikində dəm tökdüm, hazır. Çaniki də doldurum. Bu qabları da yum, saat 1-in yarısı da hazırdır. Saat 1-ə kimi burada işlərimi qurtarım, xanımlar. Bu da yavaş qalmadı, bunu götürüm. Qabları yum, bunu da yum, əzizlərim. Tavamı da yum, onları da oradan götürüm. İnşallah səhər imsaka oyanarıq, amma imsak zamanı çəkiliş etməyəcəm təbii ki. Görək növbəti çəkiliş hardan olacaq xanımlar. İmsaka hazırlığı çəkdim biraz sizin üçün. Siz əzizlərim, inşallah ki, yaxşısınız. İndi mən burada artıq siz izlədiniz dinənləri. Belə qısa çəkiliş etdim. Axşam yeməyinə makaron həngəli hazırlamışdım iftara. Və gecə dayanmadım. Saat 1-ə qədər gördünüz, pankek pişirdim, qoydum. Bugün səhər imsakda pankek yedi uşaqlar. Şokolad yağınla, nə bilim, qatlaşdırılmış tütlə belə. İndi isə düzdür, hələ uşaqlar indi məktəbdən gəlməyiblər. Onu da deyim ki, bugün Nuray məktəbdə tədbiridir. Nuray həm sözləri var, belə çıxışı da var, həm rəqs də edəcək. Cəsur da məktəbdədir, hələ gəlməyiblər. Mən artıq belə hazırlıq edirəm axşam yemək üçün, iftarımıza. Axşamı yeməyini indi də biraz kartonlu soğanı soyum. Belə bir çolpa var idi buzluqda. Arxada qalmışdı, belə yadıma sala bilmədim, buxardandı, rahat almışdım, yoxsa çiçək xala göndərdiyindən mi qalı, belə kəl çolpası var. Bunu belə bozatma mı deyim, sos mu deyim, belə xörək pişirəcəm axşama. Sizlər nə inirsiniz, necəsiniz xanımlar, oruç tuta bilirsinizmi, tutursunuzmu, sağlığınız imkan verirmi? Allah qəbul etsin, inşallah Allah ömür versin tutaq, həm də ki Allah ömür versin Ramazan bayramına qovuşmağa bizləri, hər birimizi. Hə, belə əzizlərim. Onu da deyim ki, bu il rəvaşqa, ümumiyyətlə rəvaşqa ildən ilə dəyişir bəzi xasiyyətləri. Rəvan indi səhər oyanırıq imsaka, ondan sonra rəvan qəti yatmır xanımlar. Özü yatmamağı heç biri var, özü yatmaya sakit dura, narahat olur. Və telefonu açıram onun üçün ki, rəvan rahat olsun, ən azından qışqırmasın, nə bilim, bəzən gülür, elə bəkdən gülməyə də, yəni bizi qoymur da yatmağa, heç kəs yata bilmir. Ən azından azca səsdə açıram, rəvan qulaq asır, ən azından qışqırmır. Digər üzvlərimiz yatırlar, hamı yatır, bir dənə mən yata bilmirəm, çünki mahnı dayananda, nəsə qutaranda, hansısa bir başqa bir dəyişiklik olanda sevmir, sırazı qışqırır, mahnısını dəyişir. Ona görə rəvan bu il məni, canı sağ olsun, biraz yuxusuzluqla məni yorur, yatmağa qoymur. Biraz sizincə sağlıq hər birinizin, yəni sizlərə belə mənfi enerji ötürmək istəməzdim, amma belə halım belə bir ki, yoxdur, enerjim yoxdur. Biraz belə yorğunluq kimidir, nə günüzü yatmağımı istəmir, qoymur. Rəvanı belə siz görürsünüz, belə deyilsiniz də qeşək yollandı. Amma rəvanın belə bəzi özünə görə belə, necə deyim, xasiyyətləri var xanımlar. Onun xasiyyəti ilə mən
idare edirəm də. Yəni rəvan necə istəyirsə elə də olur. Nə gecə qoymur, nə imsaqdan sonra yatmağa qoymur, nə gün ərzində qoymur. Gün ərzində də maşallah o qədər işim də olur ki, xanımlar, vlog çəkə bilmirəm, ev işləri çoxdur. İndi hal-hazırda rəvan uzandığı divanın pakırvalı üzlüyüdür, paduşkaların üzüdür. Onları atmışam indi paltarlarına. Həm evdə təmizliklər edirəm. Noruz bayramı yaxınlaşır. Belə təmizliklər edirəm. Həm iftara hazırlıq edirəm. Belə xanımlar. Həm də telefonda düzdür. Siz uşa indi o videoları izləmişsiniz. İndi bunu izləyirsiniz. Telefonda inanırsınız videolarım var. Mən vaxt tapıb onları montaj edə bilmirəm. Bu aralar belə üzürlü sayın. Bəlkə də ola bilsin ki, həftəyə bir video bəlkə paylaşa bilərəm. Əsas odur ki, yəni tam YouTube-dan getməyimdə en azından həftəyə bir videoda hazırlayıb çatdıra bilsəm, o da böyük bir işdir. Yəni sizləri tərk etmək fikrim yoxdur. Əgər olsa da təbii ki, sizlərə bildiriş verirəm. Nigaran qoymaram, amma görürəm ki, bu aralar montaj edib çatdıra bilmirəm. Videolarım var telefonda. Bundan öncə izlədiyiniz o iki videonu, videolar var. Yəni montaj edə bilməmişəm. Sadəcə olaraq vaxt tapa bilmirəm. Axşam doğru hamı yatandan sonra görürəm ki, montajı əlimə alıram telefonu, elə telefonda da yuxuya gedirəm, telefon qalır, kravata düşür. Yəni çatdıra bilmirəm, edə bilmirəm. İnşallah, əsas odur ki, sizlərləyəm, sizləri hələ ki, tərk etmək fikrində deyiləm, əzizlərim, bacardığım qədər, ən gecə həftəyə bir ən azından video hazırlayıb sizlərlə paylaşacağım. İndi bu yeməyi hazırlayacağım. Bilmirəm, indi sabah yenə belə az-az qısoq-qısoq belə çəkilişlər hər gündən edib bir videonu hazırlayaram belə, bir dənə video beləncə olar. Belə əzizlərim, rəvaşqa sağ olsun, görək indi eləmi davam edəcək, yoxsa rahatlığı olacaqmı? Bu arada mən Noruz bayramı da yaxınlaşır. Düzdür, içliyi aldırmışam, Raf aldı paxlavanın içliyini, amma baxaram belə getsə, belə bir enerjim yoxdur mən nəsə hazırlamağa. Raf da deyir ki, ilə hazırlama. Alarıq da hər gün nə qədər lazımdırsa, hər gün onu, hər axşam alıb gətirərəm. Onsuz da oruçluyuq da gün ərzində yemirik. İftarımızı açanda səhərim satında, yəni alarıq hər yerdə qəşəng satılır. Sveji-sveji yəni tanım. Nə bilim, mən həmişə örgəşmişəm, bu son illərdə hazırlayıram. 1-2 il olub almışam, alsam da mamagildən də gəlib pay kimi. Amma nəsə evdə hazırlanan istəyərdim. Üstə qoğal heç vaxt hazırlanmamışam. Mən elə bil ağır gəlir ki, onu açmaq, yaymaq, əziyyət çək, alınar alınmaz. Amma paxlava ilə şəkərbaran həmişə etmişəm. Amma indi də bilmirəm, indi görək də edə biləcəm, bilməyəcəm. Bu vlog sonunda, yəni bu vlogda izləyəmiş olacaqsınız onu edə biləcəm, yoxsa yox. Belə xanımda baxarıq necə olacaq. Tək sağlıq olsun, tək əsas orucumuzu tuta bilək. Düzdür, belə səhhətim yaxşıdır. Prosta biraz rəvaşqa qoymur yatmağa. Nə gecə qoymur yatmağa, nə səhər qoymur ki, gün ərzində işlərimi gördüm, nə işim var. Lap heç vlog çəkmərəm, bir-iki gün belə dincələsən. İmkan vermirdir ki, yox mama, uzanma. Elə uşaqdır da xanımlar. Belə bugün də bu yeməyi hazırlayacağım. Belə uzun uzadı çəkməyəcəm. Hazır halını yəqin ki, çəkərəm. Hazırlanandan sonra, əzizlərim, sizlə belə danışmaq istədim, dedim bir fikrimi, düşüncələrimi, o Ramazan günlərimiz necə keçir onu sizinlə bölüşüm. Allaha şükür, bu il belə başlamışıq, hamımız oruc tuturuq. İnşallah ki, axı həkimdə belə gedər. Raf, burası səhhətinə görə xanımlar hər dəfə tuta bilmir. Raf bir il olubdur ki, tam axıra qədər tutub. Sonra, yəni tam yox, bir neçə günlərlə, 10 günlərlə və yaxud sonuncu 10 gün, bir həftəyə başlayıb, sonra axıra çatdıra bilməyib. İnşallah bu ildə görək, inşallah ki, tuta bilər. Çünki Raf həm yüksək təzyiqi olur, təzyiq dərmanları içir və ürəyində problemlər olur. Ürək dərmanları var, hansını ki, vaxt-vaxtında içməlidir. Amma indi elə eləyib ki, yəni səhər imsakda içir, bir də axşam iftarda nəsə dərmanı varsa içir. İnşallah ki, axıra qədər tuta bilər. Belə xanımlar, uşaqlar da sözün düzü özüm istəmirdim çox vaxt ki, yəni məktəblidirlər, dərslərini qoyuxursunlar, enerjiləri olsun. Nə bilim, tuturlar, görək də inşallah tutsalar, yaxşı olar. Allah hamının oruclarını qəbul etsin, niyyətlərimizi qəbul etsin, bizli, sizli, hər birimizin əzizlərim. Belə, başqa da, yəni təmizlik də edirəm, onu da dedim bayaqları, burası çəkiliş edə bilmirəm. Həm telefonda videolar var, onlar qalıblar, həm də ki, təmizlik zamanı belə xoşlamıram, gedirəm, gəlirəm, bir ilə durmuram, bax, onu mən necə çəkim, mənim arxamcım kameranı ora quraşdırsın kim, bura quraşdırsın kim, həm də ki, təmizliyim olsun, hərə özünə görə təmizliyini edir.
və sizlər üçün vlog olsun deyə mən adətən mətbəxtdə olanda çəkilişlər edirəm əzizlərim. İnşallah ki, sevərək izləyənlər üçün xoş olur mənim çəkilişlərim. Allah hər birinizdən razı olsun. Mənimlə siz görəm. Mən hələ vlogu hazırlamamışam, amma görmüş yorumlarda xanımlar yazdılar ki, vlog nə vaxt olacaq. Belə əzizlərim, sizi sevirəm. Sizlər üçün hələ ki, çəkilişlər edirəm. İnşallah ki, bəyənərik və sevərək izləyərsiniz. Belə, indi uşaqlar yox idi. Dedim, sakitçilikdir. Sizlərlə belə salamlaşım. Fikirlərimi, düşüncələrimi sizlərlə bölüşüm. Bir dənə rəvaşqa yemək yeyir, rəvaşqa da yedizdirdim, pankek də yedirdim rəvaşqaya, sonra soyutma yumurta da hazırladım, yedirdim, yoğurtu da vardı, yoğurt da yedirdim, indi birazdan banan da verəcəm, gün ortasında yenə biraz makaron xəngəlindən qaldı, biz makaron xəngəlini də sevirik, ona da kartoşka əlavə edirik, qəşək qurutdu, bol yağ soğanlı, belə xəngəlidir, axşam iftardan iş etdik, rəvanlı gün ortasında da var, biraz da evdə lobya supumuz da var. Axşama da bu yeməyi hazırlayacağım. Bilə əzizlərim. Biz axşam-axşam Rafa'dan çıxdıq. İndi alışverişə gedirik xanımlar. Rafa dedim bəzi çərəzlər, nədim, quru meyvələr. Dedim siyahı yazım onları alarsan sabah. Dedi dur gəl gedək ikimiz də alaq. Dedi ki sonra mən nəyəsə etiraz edirəm. Yaxşı deyib bundan almazdım, o birisindən alardım. Hə, uşaqlar rəvanı yandadılar. Bu tərəfdən gəldik. Burada Araz Market var, Spar var. O yana gedək birinci. Hə, birinci rahata gedək. Yəni mən maqazinlərdə çəkiliş etmirəm xanımlar. Burada dedim yolda biraz belə çəkim ki, evə gedəndə nələr aldıqlarımızı çəkib göstərərəm, sizinlə paylaşaram inşallah. Hə, gözəl izləyicilərimiz, gözəl xanımlar, artıq biz gəldik evə saat 10-dur. 8-də getdik. Onda gəldik. İndi bu aldıqlarımızı klyonkadan çıxarda-çıxarda belə çəkimdə yığım bu masanın üzərinə. Klyonka da almaq istəyirdim. Klyonka ala bilmədik. Rauf dedi ki, özüm alıb gətirərəm. Ala bilmədik ki, xoşumuza gələn olmadı. Hamısı naxışlıdır. Mən bundan daha sadə istəyirəm. Rauf, yaxşı sadəsini alarsan. Bundan da sadə üstündə heç nə olmasın. Eləsi yox idi. Ən bahalısı 6 manat neçə qəpiyə idi metrəsi, amma yaxşı deyil idi da, belə naxışlı, belə özündən belə qabarıq-qabarıq idi, biləm ki, onun aralarında çirk qalacaqdı, təmiz olmayacaq, xoşlamıra belə istəyirəm, düz olsun, özü sadə olsun. Üstü belə güllü, çiçəkli olanda çox belə gözü yorucu olur klyonka. Nəysə, bunları indi bir-bir çıxardım, soyducuya yığım və sizlər üçün də çəkim xanımlar, bu da çəkimizdir, babadan yağ aldıq. Düzü biz bir neçə maqazinlərə baxdıq yağların qiymətinə. Mama deyirdi ki, Violetta yağı rahatda 11 manatdadır indirimdə, amma yox idi. Xanımlar, biz bir neçə maqazinlərə baxdıq yağın qiyməti üçün. Yəni indirimdə olmadı deyə ona görə obadan aldıq yağı. 2 dənə yağ. Obadan bunları aldıq. Yəni, bunları aldım şirniyyat pişirmək üçün, xanımlar. Bir dənə duru yağ aldıq. Bu, endirimdə idi deyə aldıq babadan. Babaya ödədik. 33,60. 33 mat 60 qəpik babada ödədik, Rav. Rav Revanla oturur. Aşıq mahnılarını açıb. Rav'ın da repertuarı aşıqlardır. Rav Revan'a baxanda həmişə aşıqları açır. Bunları pişirmək üçün aldım. Bunlar da endirimdə idi.
17 manatdan, yəni 17 manat neçə qəpikdən, indi 12 manat neçə qəpikdə idi, yadımda deyil belə. İkisi 22 manat 49 qəpik edib. Yox, bu nəyin qiymətidir? Hə, 2 ədəd. Biri 12 manat, bir yerdə 24 manat 98 qəpik bu yağlardır. Bu da 8 manat 89-dur, nədir? Yox, boşum. Bu da 9 manata yaxındır 2 litrliyi. Bunları obadan aldıq. Bu da hamısı rahatdan aldıq. Sonra rahatda innabla iyidə olmadı deyə bu 2 kloku, bunları getdik. Nə şirniyyat evi idi? Ordubad idi. Nə idi oranın adı, Rav? Ordubad. Ordubad mağazindən aldıq. Bu ədvətlər idi orada. Çərəzləri də oradan aldıq. Bir-bir çıxardıb göstərirəm xanım. Telefonu yerləşdirim. Belə xanımlar, telefonu yerləşdirdim. Bilmirəm, çəkiliş olacaq, qaranlıq deyilmiz, əziz bacılar. Mən belə işıq yaxşı olmadı axşam vaxtı bizdə. Qapını örtüm, bunların aşıqlarının səsi. Qozumuz var idi deyə, dedim çox yox, belə 1 kilo alsınlar. 1 kilo aldıq, bu hamısı yerində xanımda, yerdə məhsullardır. Fındıq da belə az aldırdım, sırf süfrəyə qoymaq üçün də xanımda, çünki belə elə yerində çox. Sırf süfrəyə qoymaq üçün, görüntü üçün biraz fındıq. Qiymətlərini bilmirəm, mən bundan çıxdım qiymətlərini. Tam toplam, yəni, babamdır belə, geçmişdi babam. Burada hamısını göstərdi, içləri yaxşı idi. Kilodan artıq olanı. Bir qədər bir kilod nə bilim. Bu da babamdır, olsun. Çünki biz niyə girdik Ordubad mağazinə? Biz hər şeyi aldıq, rahat edik ki, qozuna fındığı sədəkdən aldıq gətirdim bazardan. Və işlədiyi yerlər. Amma innabla iyidə olmaq dedim yoxa. İndi aldıq sonra yaddan çıxarda bir də. İnnabla iyidə üçün getdik Ordubada, Ordubad mağazinə. Bu da, bunlar haqqında benim qozuqunda bu da al, bu da bazardan gətirmədər. Belə, bu innabdır, belə xırda. Bizim vaxtımızda biz balacığımda innablar belə idi. Mən beləsini xoşlayıram. Amma indi Rav da beləsindən istədi. Bir-bir ülkələr də var. Bunun kilosu 12, 10 manat neçə idi deyəsən. Həkimini beləyədim burada. Xırdalardır. Mən bunları xoşlayıram daha çox. Rahatda var idi innab. Bundan daha yekə-yekə idi. Özü qup-quruydu. İyidə də vardı, iyidə bütün çürüyüdü, hiç yaxşı deyildi. Yıxdıq kloka, sonra qatardıq ki, dedim, yox, ona pul vermək deyilməz. Gəldik, qanimin oğlu gətirdi, sağ olsun. Onun maşından gəldik, belə. Oldu, bax. Ədviyyatlarıydı, şirniyyatlarıydı, nəyə qədər mağazına bir adımdan çıxdı. Bu da özbək kişmişi dedi, nə dedi, özbək kişmişi dedi, tarikçinin dirəkdə bu qanım. Bu da iyidə. Bu qədər də iyidə. Yəni, bu iyidədir xanımlar. Çox xanımlar səhv sallar. Çox insanlar səhv sallar. Adlarını bilmirlər. Bu iyidədir, bu innabdır. Belə, bizim üçün ən əsas növruz da bu qullardır. Bir də qanaq olacaq qurma var idi. Qarıma da olanlar. Almamışıq deyirsən. Yoyaddan çıxdım, almadıq. Biraz da belə kökə aldıq. Burada meyvə tərəvəz var. Meyvə tərəvəz də almadıq. Dedim, onu birinci gün alaq. Bugün martın 14-üdür xanımlar. Həftənin 4-cü günü videonu paylaşdım. Elə getdik alışverişə. Meyvədə inşallah meyvə tərəvəzdir. Həftənin 1-ci günü ayın 18-i alarıq. Prostu mən kökü aldım, nəsə aldım kökü,
da dedim bunları obadan aldıq. Bu duru yağından, qarqdalı yağından, bu kərə yağlarını. Baxın belə rahatdır, taçqalara bölünür. Şimdi mən xoşuma gəlir, pis yağ deyil. İstifadə edəmişik. Defə yəki defə bunu alıbdıraq. Belə, bunlar. İndi keçək. Rahatdan aldıqlarımızı halka başlayayım. Nuray evden çıkana kadar dönə-dönə cəsur da qayıtdı. Cəsur birinci dedi, mənim plitka al mənə. Sonra qayıtdı, mənə yox, plitka alma, mənə leysa. İki dənə belə, bax bu nədir ki, bu 2 manat 50 qəpik. Mənim uşaqlarım bunu oturub, üzərinə girirlər. İki dənə çıxış aldım. Rəvana yox, rəvana heç dadına da baxmağa qoymuram. Sonra, necə qarışıq yığıblar. 2 dənə ondan aldım. 2 kiloluq da bunlar şirniyyat pişirmək üçün yəni hazırdır deyə çəkisinə görə. Həm də bunlar yaxşı undur da, yəni yüksək keyfiyyətli undur. Hə, ona görə 2 dənə ondanını aldım. Bir də 2 dənə qabaqma götürdüm. 2 dənə də vanilin. İndi öbürsü vanilin Allah bilir haradadır. 2 dənə qabaqma vanilin belə qabaqım. Plitka da 5 dənə götürmüşdüm, 3-ü burdadı. Ancaq sevinç bacınız, şirniyyat yığıb. Uşaqların kimi özümdə. Həm oruç tuturuq, həm bayram üçün deyirəm, iftarda, instakta. Məsələn, yemək nə qədər olur olsun xanımlar, şirniyyat olmazsa, elə bil, mən doymuram uşaqlarım da özüm kimidir. Mənə də səsindən şirniyyat istəyirəm. Sonra Raf belə çay, çempion götürdü. Mən bir qəs deyirdim. Mən bir qanı xoşlayıram. Raf çempion götürdü. Sonra evdə kənd südüm var əslində soyuducuda, buzluqda. Amma nəsə bir litrdə belə zdravuşka. 3,2%-li. Bir dənə belə bir litrdə süd götürdüm. Sonra sodamız tam qurtardı. O gün çayın ki qaynatdım, hiç ərp eləmişdi. Limon duzu ilə soda tökdüm, qaynatdım, tərtəmiz oldu. Soda aldım, qutarmışdı. Vanilin biri də çıxdı. Bir dənə bunu götürdüm, bilmirəm bunu da niyə götürdüm. Evdəsində var onlardan. Bir də Raf səhər yemək üçün viskol da aldı. Bu da endirimdədir, 16 manatdır. 16 mat qəpiyi də vardı xanımlar. Qəpiklər yadımda qalmır. Dün də bunu aldıq yemək üçün, xörəklərə falan. İndi bu bayrama yola verək. Ondan sonra gələk bir 5 kilo alım, yağ əridim. Mənə əritmə yağ daha rahat olur. Dün bir xəsifə götürdüm. Payım, südülü heç vaxt almamışıq. Məsələn, mən dedim, bu alaq. Halallıq yazılıb, düzdür, nə, hamısı ziyanıdır, Raf heç razı olmadı, amma götürdüm mən. Hadi bir qalar, bir sadəsiz oldu, 4 dənə. Götürdüm turşu, bilməyəm, varımdım, yoxumdum, yadım, belə evdə baxmamış getmişəm əslində. 2 dənə belə xiyar götürdüm. Həm salat etmək istəyirəm, həm də süfrəyə qoyur. Yiyilənə ziyan var, evdə də var, var, lap yaxşı. Deyirəm də sevinç bacını görəcəz, şirniyyat yığıb. Lafli götürdüm, lor geçəng olur. Bir də sıxılsın. Kakao, fındıqlı kakao olur, bu da maloçin edin. Bir dənə çörük götürdüm, bilmirəm. Nafsəkisli üçün də belə restoranmışkən hər bir ehtimala da belə götürdüm ki, olsun çörükümüzdə. Belə. Ha, bir plikamızın da biri tapıldı. Bu, polist idi. Şokolad, belə, içi belə də havalıq polist idi. Nə deyə, məsaməli polist idi belə. Bunu cəsur istəmişdi. Dedim də, nə olsun, bunu almışdıq, qoy, alındı uşaqdır. Polist şokolad istəmişdi. Birinci sonra da fikrimi dəyişdim, amma yoxunda leysal. Belə uşaqlar üçün hərəmizə bir dənə əslində aldım. Plitka. Sonra. Düyü. Rahatda
İstədiyim düyün tapa bilmədim. Mən ya istəyirdim, əsas tamaşa, biz tamaşanı xoşlayırıq da. Nə bilim, bir qeyri-adi adlar var idi. Beləsini xanımdan soruşdum, hansını məsləhət görəsin. Deyir, daha çox bunu alır xanımlar, gəlirlər. O dəfə deyir, bir xanım ikisini aldı, sonra gəldi. Birini də aldı, Hindistandı. Hindistan üstü. 1 kilo 800-dür. Qiyməti bilmirəm, 8-mi, 9-mi manatın sabah belə. 8-9 arası bu xanım qiyməti. Belə də qiyməti. Bu, hansını dəmləyəcəm bayram günü? Dəmləyim, 2 gün geçsin. Hər gün az-az dəmləyəcəm. Bir də fərik dəmləyəcəm. Bir də şəkər tozu evdə var əslində, amma belə həm narındı deyə bunu götürdüm. 2 dənə belə 1 kiloluq götürdüm də elə bir. Birini paxlava üçün, paxlava da hazırlamaq istəyirəm, şəkəri burada, bu hər mağazində də rahat mənə yenə dilə tutdu ki, bəlkə pişirim yəsən, bəlkə lazım deyə, valla, bu, bunlara, nə bilim, ləpələrə verdiyim pula, nə bir yağıdır bunlar, ondansa elə alaram da hazır, əziyyət də çəkmək, oruç tutursan, rəvan da gedir səhərə qoymur yatmaq, yuxusuz qalırsan, valla, özü incitmə, bilmirəm, məndə bu nə xasiyyətdir, görüb də bu eləyim, eləmək istəyirəm də, bilmirəm. Özüm nə başa gələ bilmədim, bilmirəm, eləyəcəm. İstəyirəm, evimdə olsun, nə bilmədə də belə bir xasiyyət var. Bu da ikinci pişol. Baxalım, nə şəkər var, eləmək istəyirəm, xanım. Sonra belə yaşıl çay, mən həmişə Azərçayın kimi xoşlayıram. Tapa bilmədik, elə bunu aldım. Ona görə Raf deyir, məni qınırsan, həmişə nənə deyirəm, Azərçayı al. Gidirsə, cürbəcür deyirəm, şeylər alır, gətirsən. Tapa bilmədik də bunu götürdüm. Berqanı, yaşıl çayı, alma və yaşıl çayı, alma, heyva qarışıqdır belə. Sonra bu kakaodur, rəsiyyə şedirilmişə, rəsiskil, çox keşək tünd kakaodur xanımlar. Keşək kakaodur bu. Ben kakao götürdüm. Əslində evdə varım da bankanı yeni doldurmuşam. Belə dənə-dənə də olanlardan da var balaca paçka. Amma bunu gördüm. Çünki hər marketdə bunu görmürəm. Gördüm deyə götürdüm. 4 dənə də belə smetanı aldım. Partlamayıbsa yaxşıdır. Deməli 25 faizlidir. 325 qramdır. Qiyməti 3 manat neçə qəpi idisə. Bax, belə idi qiyməti. İkincisi, bunları yığan qoğulan uşağıydı. Elə yığıldı ki, kloklar da pula vurdular, sonra təzdən 2 dənəsini, 3 dənəsini üstündə təzdən yenə klok aldıq, keçirdik. Çünki cırıldılar, pis yığdı. Keçub səsqinə yemək üçün götürdüm. Şabalt belə hazır götürdüm. Bu 8 manat idi xanımlar. Deyəsən 8, buyurum. 500 qram. Yox, qiyməti bura yazılmıyor, burada yazılmışdı. 8 manatdır, 500 gram. Burada smitan. Haa, bu da simon. Bu noxuddur, belə noxud götürdüm. 2 dənə biraz deyəndə 2 dənə belə noxud götürdüm. Stalikini, paytaxt salatı hazırlamaq istəyirəm. Qarğıdal salatı da etmək olardı, amma bu... Yaxınlarda Muşinqanın adı gündə yediyik qarğıdal salatı. Deyirəm, daha eyni ərzəqlərdir, bir dənə xiyardır, qarğıdalın da yerinə bu. Biraz da göyərçi soğan şüt oldu, paytaxt salatı. Paytaxt salatını daha çox sevirik xanımlar. Düzdür, belə YouTube-da baxsaq, o qədər asan, daha az ərzəq istifadə olunan salatlar var, amma onu edərəm, xoşlanılmayacaq axı. Bunu daha çox sevirik, ona görə də bunu hazırlayıram. Bir dənə tamat götürdüm finalın, tamat pastasını götürdüm, finalı bəyəndirəm. Raf keçən dəfə bilmirəm nə almışdı, bağdan idi, nə idi, fikir vermirdi elə şeylərə. Amma mən finalı kimi xoşlayıram. Hil aldım, bir dənə belə hil götürdüm. Bilmirəm, indi bunların ətri var, yox xanımlar. Daha belə dənələr al, onu eləmək, elə bilmirəm, hövsələm çatma, belə bir dənə belə götürdüm. Mənim sevimlim semçika halvası. Qənd götürdüm, belə. Bu qəndlər dadlı, həm dadlı olur xanımlar, həm belə nə gedəm, çox sırası qum kimi adamın ağzında dağılmır. Mən qənd istifadə etmirəm, bizdə Rafiq qəndi xoşdur xanımlar. Qəndlə çay içmək çox xoşdur. Əgər yangısı varsa, belə çay istəyirsək, qəndlə xoşdur. Amma belə necə şiriyyət olanda o başqa. Bu da ikinci xiyar turşumuz.
Sımkanın biri harada da var. Bir de var da da. Bir de 3 tane sımka var. Stolu yerleştir. İki tane belə götürdüm. Biri 2 manat, biri 99 fiyatında kalır. 3 tane belə ne bilim, yine tərdişir niyatı. Deyirim, oruç tuturuq. Əsas Nuray için. Nuray eləşir niyatı istedim ona. Deyirim, niye özüm pişirmədim bugün ona. Deyirim, dedim, Nuray yorub mu oluram? Belə. Bu moruqladı, bu gilasladı. Sonra Almanya'da kopilka. Adı kopilkadı. Akulçe. Rasiski de bence. Ha, rasiski de semeyne. Печенье сдобно с фруктовой начинкой. Сколько брусника. Брусника. А, брусника, да, килостей брусника. Şimdi ne bile hurma götürdüm. Böyle. Aslında bu hurma Raf her akşam gelende bir tane en az alır, olur, iki tane alır. Boruşluk gelende hemşe her eve hurma nesil tez tez alır. Ayrı vaxtı yada düşmür. Şimdi silsile başlayıp sevincim konfetleri. Raf deyirse, ben yaradım konfetler, sonra bu yanda da konfetler var mı? Ben de orada da bir konfetler var, yani ki oradan da yok. Ne böyle bir konfet aldım, ne bileyim. Çok da konfette 5 mat 64 geçti bir kadar bu. Mesela böyle basınları aldım. Bunlar ucuzdu ama ne koşturuyorum basın sanırım. 3 növdür. 3 növdür. Ben bunların hamısını bir kilo kayıldım. 6 manat neçə qəpiydi qiyməti. Hamısı, mənimle bütün eyni kasa yok. Hamısının şeyi ayrıydı. Kodu ayrıydı. Kız boşaltı hamısını ayrı-ayrı vurdu. Sonra yazdı. Bakın 3 tane kağıdı var üstünde. 1, 2, 3. Evet, onu sonra da onu düzeltirəm. Üstü yağım. Sonra bu çok tatlıdır. Bunu açtım birini. Gözde duyarsın, rahat duyarsın. Ne rahat da beğendim. Tatlıdır bu. Gözümden okuyabilmedim. Bu, şimdi, bu da şokolatlı. Yani şokolatlı bu. Sonra biraz daha bir aldeyi götürdüm. Konfetler devam ediyor. Orada Ordubad mağazında ben bundan gördüm bu konfetler. Ne kadar var idi. Yani yememişim, bilmiyorum daha ne kadar. Hoşum geldi görmüşüm. 4 manat 22 kapilik gelip. Kıymeti 11 manat. 79 kapilik. Biraz böyle götürmüşüm. Sonra burası kalaklarda böyle götürdüm. Bunlar da ayrı-ayrıymış. Qiymətləri eynidir. Qiyməti 6.99. Hə, bəlkə batonun adı bu da 6.99 idi bu arada. Deyəsən. Yalan çıxmayın. Hə, yox, bu 6.39'dur. 39. Bu 6.99'dur kilosu. Amma 1 manat 96 qəpiyidir. Burada az. Dedim bunda papaq atırlar, nədim şaka papaq atırlar, qoyuqdan qoyuq, nədim belə konfetlər falan papağı qoymaya yaxşıdır. Hay Allah, bir dənə şirin konfetləri aldım, bilmirəm, mən gec-gec çıxıram magazinə. Baxın xanım, ben ne bir şey etdirək bu axı, bir şey qoymaq için, böyle bəzək için. Bir dənə şirin belə, adam hiç bunları yeməz. Baxın belə, hər rəngdə götürdüm. Bahad qiymətləri də bu az götürdüm də süfrəyə belə qoymaq için. Bu salatın kimi de üstü. Baxın belə geçmiş. Şirindirlər baxın. Qırmızısı da var. Hər cür var idi. Sarısı da var. Yaşılı var hər burada. Belə qiyməti 13 manat. 49, 69 qəpik. Boşu 13 manat. 4 manat. 4 manat 51 qəpik. Biraz götürdüm konşa için. Ой, ремс, как
Dilenci xurma götürdüm, çok hoş görürüm bu xurmaları. Həmişə bunlardan sədəkdən özü alıp gətirir ki, İran magazinine. Belə. $2.92 burada. Kilosu $3.99. Burada $2.92. Qoz ləpəsi yarım kilo aldı bunu yine sprayə qoymaq üçün. O da 1 kilo almışdı, onu atlaq edərəm. Baxaram, bəlkə bunun üstündən ondan əlavə edir. Bunlar daha diridir. Baxaram, da sırçılıq edərəm. Yəni, paxlava hazırlamaq üçün 1 kilo qoz ləpəsi istifadə edəcəm. Bu baxalısından deyil, o da baxalısı da vardır. Bu ucuz olan idi. Bunun qiyməti 10.49-dur. 6.92 qəpiklik 660 qram gəldi bu. Yəni, yarım kilodan çox. Sonra belə gördüm bu qarışıqdır. Belə içində kişmiş də var, arakis də var, boz, qara kişmiş, sarı kişmiş, badam, fındıq görünür. Qabıqlı arakis, qabıqsız arakis. Şimdi bunun da kilosu 10.99 idi, 5.67 qəpik. Biraz götürdüm. Biraz kişmiş götürdüm. Biraz deyəndə kilosu 6.99, burada 4.82 qəpiklikdir, 690 qram. Sonra belə konfetdən biraz götürdüm. 5 manatlıqdır, kilosu 12.57, 5 manatlıqdır. Ərik deyə bilirəm, ona görə belə az götürdüm. Tam dəqiqədən sala bilmədim, ona görə belə biraz götürdüm. 5 manat 25 qəpiyə edib bu, kilosu 15 manat. Yenə qəndir. Bir dənə toyuq əti, toyuq sinəz əti almaq istəyirdim 2 kilo. Burada olmadı daha, sonra qaynımın olub biz apardı bu ədin. Çərəz magazinine, Ordu Badadında magazinde, o da demedim da, saxlasın başqa yerdir. Hə, şəkərli ilə nə üçün fındıq ləpəsi? 16.49 qəpik. Eriyik, amma qiyməti 16.99-dur. Elə bir ki, oldu da. Demek, ağa aldım, kimdə onu təmizləyəm? Bir şey nə qurban olur, revaşka. Revaşka, yoğurtları. Bu da aktiviyadır, çernasliv. Əslində mən yoğurtları qara gəvalı ilə xoşlayıram rəvan üçün. Olmadı qara gəvalı ilə, ona görə bundan da yox idi. 2 dənə qalmışdı aktivi çirini qara gəvalı ilə aktiviyada götürdüm. Bu həzmə lap yaxşıdır. Bunlar da rəvaşqamam. Sonra nə qalışıq var? Bir dənə simitan, yenə 4-cü simitan. Bir dənə mayonez. Belə, hələ ki bu qədər, bir dənə toyuğun sinətə qaldım, danışıq qaldım. Başqa bir də meyvə tərəvəz qaldı, pomidorudur, xiyarıdır, nə bilim, göy-göyərsidir, meyvələrdir. Belə, ümumiyyətlə gündəlikdə nəsə lazım olur, yada düşür deyirəm. Belə, bu qədər, hər birinizin özünüz, o vəksiyyəm, əzizlərim. Evdə biraz da başqa xormamız var, qozumuz var deyirdə. Bunları mən yerləşdirim. Allah hər birinizin ruzinizi bol etsin, Allah hər birinizə can sağlığı versin, Allah bütün oruçlarının oruclarını qəbul etsin, hər birinizin evlərinizə bol ruzi yetirsin, canınıza sağlıq versin, ətrafınızdakı əzizlərin hər birinin canını sağ etsin. Hə, gözəllərim, mən bunları yerləşdirim. Belə, sabah da içlikləri hazırlayım, ayın 15-idir sabah, martın 15-i, 16-sı da... İnşallah şəkərbanı hazırlamağa başlayaram. Düzdür, bu videonu siz bayramdan sonra izləyəcəksiniz. Çünki bundan öncə çəkilişlərim var. Birini bugün paylaşdım, hələ bir video var, onu da paylaşıram. Sonra bunları da montaj edib paylaşaram. Onsuz da hər kəs öz büdcəsinə uyğun bazarlığını da eləyir.
hər kəs özünə görə də bişirir, düşürür. Sadəcə olaraq biz də vlog kanalı olaraq həyatımızda baş verənləri, nə bilim, çəkilişə uyğun olan anları çəkirik, sizlərlə bölüşürük, əzizlərim. Çəkilişə uyğun olan deyəndə, yəni Allah'a şükür həyatımızda elə bir, necə deyim, utanılacaq bir şey yox. Sadəcə olaraq mən Rəvanla bəzi anları, ya Rəvanın yorğun anlarını, Rəvanın dəcəlliyi edən anlarını, özümün yorğun olan anlarını sizlərlə bölüşmürəm. Mən sizə mənfi enerji ötürmək heç istəmərəm əsla. Sadəcə olaraq üzüm güləndə, Rəvan üzü güləndə çəkilişlər edirəm. Artıq siz mənim ailəmsiz. İnşallah bəyənərək və sevərək izləyərsiniz. Dəyərli fikirlərinizi yazmaq unutmazsınız, əzizlərim. Xanım, artıq burada sizlərlə sağollaşım. Düzdür, görüntü belə xoş deyil. Səliqəli yığa bilmədim də, stol balacadır. Və deməli, bizdə opşi 320 manat 80 qəpik. Hə, Nuray? Hə. Telefonda Nuray hesabladı. Birində bu rahatda 234 manatdır, səhv etmirəmsə. Burada 33.60, Ordubad mağazində də 53 manat. Bu pişin belə hesabladılar, 320 manat 80 qəpik. Də, Nura? Da. Şırıldama. Öldürdün sən məni. Orada da düşüb də, klokdan Nura, kusocuq düşüb ora. Belə əzizlərim, burada sizinlə sağollaşıram. Özünüzə yaxşı baxın. Allah hər birinizi var etsin, Allah hər birinizin ruzinizi bol etsin. İnşallah qismət olarsa növbəti vlogda artıq büş-düş edəndə çəkiliş edərəm. Sizlərlə paylaşaram. Özünüzə yaxşı baxın. Hələlik. Sən də de hələlik. Sağ olun.